Dövlət Təhlükəsizliyi Xidməti bir neçə gün əvvəl Prezident İlham Əliyevin sərəncamı ilə işdən azad olunan Biləsuvar rayon icra hakimiyyətinin keçmiş başçısı Mahir Quliyevin həbs görüntülərini yayıb. İcra başçısı tutduğu əməllərdən peşman olduğunu, utandığını və vicdan əzabı çəkdiyini bildirib. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə Mahir Quliyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, təkrar rüşvət alma, mənimsəmə faktlarına görə cinayət məcəlləsinin müvafiq maddələri ilə məsuliyyətə cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Xatırladaq ki, Mahir Quliyev Prezident İlham Əliyevin aprelin 30-da imzaladığı sərəncamla tutduğu vəzifədən azad edilib. Toy məclislərinin birində xəstə olaraq oxudum. Səs tellərimin üstündə polib yaranıb. Dedilər, filan həkim əməliyyat edir, yaxşıdır. İndi həmin həkim yadıma düşəndə əsəbləşirəm. O həkim qarşıma çıxsa, öldürərəm onu. Bu sözləri əməkdar artisti İlnar Abdullayeva 7 canlı verişində deyib. Xanəndə səsi ilə bağlı başına gələn hansıyan danışıb. İlnar Abdullayeva həkim səhvinə görə səsini itirdiyini itiraf edib. Bu hadisə 2000-ci ildə olub. Getdim, güya səs telimi əməliyyat etdi. Adı Elman idi. Bir neçə gün keçdi, düzəlmədim. Elə günə qaldım ki, səsim batdı. Lal kimi oldum. Kimisə çağırmaq üçün əl çalmalıydım. Səsim çıxmırdı. Sonra başqa həkim tapdım. Biraz səsimi yerinə qaytardı. Amma oxuya bilmirdim. Oxumaq istəyəndə boğazımdan qan gəlirdi. 3 il bundan əvvələ qədər mənim səs telimdə bu problem var idi. Canlı belə oxuya bilmirdim. Yeni növ koronavirus infeksiyası ilə bağlı Azərbaycandakı mövcud sanitar-epidemioloji vəziyyət, digər dövlətlərdə tətbiq olunan preventiv tədbirlər, eləcə də ümumi dünya səhiyyə təşkilatlarının tövsiyələri təhlil edilərək xüsusi qarantin rejiminin müddəti 31 may 2020-ci il saat 00:00-ədək uzadılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat verib. Eyni zamanda əhali arasında virusa yoluxma sürəti xəstələrin sağalma dinamikası nəzərə alınaraq tətbiq edilən bir sıra məhdudiyyətlərin yumuşadılmasına dair qərar verilib. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu istisna olmaqla Respublikanın digər rayon və şəhərlərində və Naxçıvan Muxtar Respublikasında 4 may 2020-ci il saat 00:00-dan etibarən yaşayış yerini SMS icazə ilə icazə Qovas portalında qeydiyyatdan keçməklə xidməti vəzifə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunur. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Müğənni Meyh Nümbətova ASTV-də aparıcılığa başlayır. Bu haqda müğənni Facebookda məlumat yayıb. Sizinlə bölüşmək istədiyim bir xəbərim var. Bu ilə arzularımın reallaşması ilə daxil oldum. Hələ də davamı gəlir. Aparıcı kimi fəaliyyətə başladığım qısa müddət ərzində günü-gündən yenilənməkdə olan Dövlət Televiziyasına qəbul olmaq kimi bir arzum var idi. Qismət belə gətirdi ki, dəvət olundum və artıq Azərbaycan Dövlət Televiziyasında ən maraqlı verişlərdən birinin aparıcılığı mənə həval olundu. Dostlar, arzulamaqdan yorulmayın. Hər il yeni arzular, yeni məqsədlər qoyun qarşınıza. Xəyallarımız gerçəkləşir. Meyin Hümbətova, tamaşaçıları hər şənbə bazar saat 21:30-da bir ASTV verilişini izləməyə səsləyib. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeronda karantinlə bağlı elan edilən qadağalar qüvvədədir. Bu barədə Dövlət Yol Polisinin mətbuat xidmətinin rəhbəri Kamran Əliyev koronavirus ilə əlaqədar karantin rejiminin yumuşadılmasından danışarkən deyib. Onun sözlərinə görə, Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu istisna olmaqla yerdə qalan rayonların vətəndaşları öz ərazilərində gəzmələri icazəsiz həyata keçiriləcək. Qərarda olmayan rayonların vətəndaşları icazə almadan istədikləri yerə gedəcək. Amma Bakı, Sumqayıt, Gəncə, Lənkəran və Abşeron ərazisində bu məhdudiyyətlər aradan qaldırılmayıb. Adı gedən şəhərlərdə yaşayan vətəndaşlar mayın 31-nə kimi SMS və icazə qövazdan istifadə etməklə evdən çıxacaq.
rayon sakinlərinin Bakıya gəlişinə, eləcə də Bakıdan rayona getməyə icazə verilmir. Bir dəfəlik ödəmə proqramı işsiz və xüsusi karantin rejiminə görə işini itirən qeyri-formal məşğul şəxslərdən ibarət aztəminatlar üçün nəzərdə tutulub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, bu ödəməni almaq üçün edilmiş müraciətlərin ESTM tərəfindən imalı zamanı Daxili İşlər Nazirliyinin müvafiq informasiya bazasından əldə edilmiş məlumatlar əsasında onlardan 19.200 şəxsin adında 2 və daha çox avtomobil olduğu müəyyən olunub. Həmin vətəndaşlara bir dəfəlik ödəmə verilməsindən imtina olunub və bu barədə onlara SMS göndərilib. Bir dəfəlik ödəmə almaq üçün edilən bütün müraciətlərə müxtəlif dövlət qurumlarına məxsus olan ümumilikdə 25-ədək elektron informasiya sistemlərindən əldə edilmiş məlumatlar əsasında baxılaraq, nəticəsinə əsasən obyektiv qərar verilib. Bir dəfəlik ödəmələr ünvanlılıq prinsipi əsasında az təminatlılıq meyarlarına uyğun gələn şəxslərə təyin olunur. Hazırda da müraciətlərə baxılma prosesi davam edir. Biz də xəbər zamanı kanalı olaraq istəyərdik ki, bir dəfəlik yardımı həqiqətən ehtiyacı olan şəxslər alsın. Mayın 1-i gecə saat 12-dən etibarən A95 premium markalı benzinin qiyməti ucuzlaşdı. Bu barədə verilən məlumata görə, A95 markalı yanacağın qiyməti 10 qəpik ucuzlaşaraq 1 manat 10 qəpik oldu. Xatırladaq ki, A95 premium markalı benzinin qiyməti martın 13-də 1 manat 50 qəpikdən 1 manat 20 qəpiyə düşmüşdü. Azərbaycanda bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılması 31 may 2020-ci il tarixədək uzadılır. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Məhdudiyyətlərin yumşaldılması mövcud sanitar-epidemioloji vəziyyət, xəstə sayı və yoluxma sürəti əsas götürülərək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri, Abşeron rayonu və digər regionlar üzrə mərhələ ilə həyata keçirilir. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilir. Bununla əlaqədar Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə 4 may 2020-ci saat 00:00-dan etibarən dövlət qurumlarının işçilərinin fəaliyyəti müəyyən olunmuş sayda bərpa olunur. Dost mərkəzləri xidmət göstərdikləri ərazilər üzrə ünvanlı dövlət sosial yardımı və sosial sahə üzrə bank kartlarının təqdim olunması istiqamətlərində fəaliyyətini bərpa edir. Xüsusi karantin rejimi dövründə fəaliyyətinə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti bərpa edilir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti bərpa olunur. Bərbərxana gözəllik salonları və kosmetik xidmətlər üzrə fəaliyyət bərpa olunur. Ayağımın altına gül düzün, şamlar yandırın deyənləri verilişimə dəvət etmirəm. Yoruluram onlardan, sənətkar qarşısında baş əyirəm. Amma sənəti olmayıb, qarşıma şərtlər qoyanları sevmirəm. Bu sözləri aparıcı Rövşən Ağasəf qızı Şonez verilişində deyib. O proqrama dəvət elədiyi sənətçilərin qoyduğu şərtləri tənqid edib. Niyə, sənə borcun var? Niyə sənin ayağına gül düzülməlidir? Bir sənətinə, səsinə, ifaçılığına bax. Sən kimsən ki, ayağının altına gül düzülsün? Nə gəldi geyinirlər, olsun, sənətkar hər şey geyinə bilər. Amma sənəti olmayıb, evi eşiyi, bədəninin ora burası, əzalları ilə qürələnmək olmaz. Özümü kraliça hesab edim. Axı o deyiləm, əsas xalq səni necə hesab etməsidir. Zamanın gözü ələkdir. Zamanla insanlar ələnir. Kim özünü nə hesab edir etsin. Sənət, qabiliyyət, istedad qalacaq. 5 mərtəbəli evin, villan, bahalı maşının sənə qalacaq. Amma sənin xalqa heç nə qalmayacaq. Bəzən elələrini biz özümüz qaldırıb qoyuruq başımızın üstünə. Əziz insanlar, istedad olmayanı yuxarı qaldırmayın, toylara çağırmayın.